aydınlıqdır deyib atalarımız. Çünki su həyatdır, su varlığımızdır, su gələcəyimizdir. Elə suya qovuşmaq da rəmzi olaraq aydınlığa çıxmaqdır. Önümüzün işıqlanmasıdır, yolumuzun açılmasıdır. Gördüyünüz bu yolla bugün biz su qovşana gedirik. Şəhid qanlarının və suların bir-birinə qovuşduğu su qovşana. Suqovşan kəndi 1923-cü ildə Ağdərə rayonunun inzibati ərazisinə daxil edilib. 1943-cü ildə isə şəhər tipli qəsəbə statusu alıb. 1992-ci ildə Ağdərə rayonu ləğv edildiyindən onun ərazisi Ağdam, Tərtər və Kəlbəcər rayonları arasında bölünüb və Suqovşan Tərtər rayonuna birləşdirilib. Qəsəbə 1992-ci ildə Azərbaycan ordusu tərəfindən azad edilsə də, 1994-cü ildə Ermənistan silahlı bölmələri tərəfindən yenidən işğal edilib. Müzik 2020-ci ilin sentyabrın 27-sində Ermənistan silahlı qüvvələrinin cəbhə boyu geniş miqyasla təxribat törətməsinə cavab olaraq, Azərbaycan ordusu əks hücum əməliyyatı ilə düşmənə tutarlı cavab verdi. Elə ilk gündən düşmənin illərdir möhkəmləndirdiyi və keçilməz adlandırdığı ön müdafiə xətti yarıldı. Cəbrail və Füzuli rayonlarının 6 kəndi, Ağdərə və Murovdağ istiqamətində yüksəkliklər işğaldan azad edildi. Azərbaycan ordusu oktyabrın 3-ündə, müharibənin 7-ci günü Şimal cəbhəsində mühüm strateji əhəmiyyətə malik Madagiz və Talış kəndlərini işğaldan azad etdi. İl 3 oktyabr tarixində ordumuzun Suqovşanla bağlı müjdəli xəbərini birbaşa Ali Baş Komandanımız Cənab İlham Əliyevdən aldıq. Bu xəbərdən dərhal sonra dövlətimizin başçısı Madagizin tarixi adını bərpa etdi. Beləliklə Madagiz Suqovşan adlandırıldı. Suqovşan və onun yaxınlığında yerləşən Talış kəndi Azərbaycan ordusu üçün mühüm əhəmiyyətə malik ərazilərdən idi. Suqovşanın azad edilməsi ilə mühüm təminat yolları Azərbaycanın nəzarətinə keçdi. Bu döyüşlərdə Ermənistan ordusu xeyli canlı qüvvə və texnika itirdi. Ərazidəki yüksəkliklər strateji baxımdan çox əhəmiyyətli olduğundan digər yaşayış məntəqələrinin azad edilməsi Azərbaycan ordusuna geniş imkanlar qazandırdı. Əldə edilmiş qələbələr ordumuza, xalqımıza mənəvi güc verdi. Şəhid qanı ilə suvarılan Suqovşan qəsəbəsinə qədəm qoyarkən, ilk ziyarət etdiyimiz məkan burada şəhid olan qəhrəmanlarımızın adı əbədləşdirilən abidə oldu. Qəsəbənin mərkəzi meydanında yerləşən abidəyə Talış və Suqovşan istiqamətində canlarından keçən 720 şəhidimizin adı yazılıb. Onların adı təkcə bu abidəyə yox, həm də Azərbaycanın şanlı zəfər tarixinə həkk olunub. Şiddətli döyüşlərdə bir polkovnik, 5 polkovnik leytinant, 12 mayor, 16 kapitan, 17 baş leytinant, 30 leytinant, 5 baş gizir, 45 gizir, 2 kiçik gizir, 210 müddətdən artıq hərbi xidmət qulluqçusu və 377 əskərimiz şəhid oldu. Təbii ki, düşmənin güclü istehkamlarının hərbi mövqeylərinin məhv edilməsi doğru manevr, hazırlıq tələb edirdi. Hər birinin ayrıca qəhrəmanlıq hekayəsi olan boğullar isə heç nədən qorxmayaraq irəli atıldılar. Vətən sağ olsun deyərək canları və qanları bahasına gördüyünüz bu torpaqları azad etdilər. Prezident İlham Əliyevin 29 dekabr 2020-ci il tarixli Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Suqovşanın azad olunmasına görə medalı ilə təltif edilməsi haqqında sərəncamına uyğun olaraq, qəsəbənin azad edilməsi uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak etmiş 10.647 hərbi qulluqçu bu medalla təltif edilib. Çəkiliş qrupumuzla birlikdə qəsəbə ilə tanış oluruq.
işğaldan azad olunmuş digər ərazilərimizdə olduğu kimi, Suqovşanda da qarşıq hisslər keçiririk. Qəlbimizdə sevinç, kədər və qürur hissləri bir-birini əvəz edir. Bir zamanlar həsrətlə andığımız doğma Suqovşanın hər qarşına, döngəsinə, torpağına və daşına bələd olmaq istəyirik. Payız öz gözəlliyi və səssizliyi ilə Suqovşana qəribə bir hüzur verir. Sanki qəsəbə doğmalarına qovuşduğu üçün rahatlıq sərgiləyir. Təbii ki, rahatlığımızın və təhlükəsizliyimizin təmin olunması üçün ana-mana nümayəndəsi bizi müşayiət edir. Viraneyə çevrilmiş digər ərazilərimizdə olduğu kimi, Suqovşanda da erməni xislətinin təzahürü aydın görünür. Dağıdılmış, xarabalığa çevrilmiş evlər, sönmüş ocaqlar, o tələf basmış çığırlar. Neçə-neçə talelərə, həyat hekayələrinə, müharibə və qırğınlara şahidlik edib bu uçulan divarlar. Təbii ki, əzəli və əbədi düşməndən doğmalıq gözləmək qeyri-mümkündür. Çünki doğmalıq tamam başqa bir hissdir. Qrup yaratmaqdır, əkib becərməkdir doğmalıq. Odur ki, dövlətimiz tərəfindən 44 günlük vətən müharibəsi hələ bitməzdən öncə qəsəbədə təmir bərpa, quruculuq işlərinə start verildi. Düz demədim mən, Yeri gəlmişkən qeyd edək ki, düşmənin bərbat hala saldığı infrastrukturlardan biri də Suqovşan Tərtər avtomobil yoluydu. Vətən müharibəsində qazanılmış səfərdən sonra Qarabağın və Şərqi Zəngəzurun digər güşələri kimi Suqovşan qəsəbəsində də həyat yenidən canlandı. Burada dərhal təmir tikinti quruculuq işlərinə start verildi. İlk olaraq isə uzunluğu 28,8 kilometr olan Tərtər, Çaylı, Suqovşan, Talış avtomobil yolu ikinci texniki dərəcəyə uyğun yenidən quruldu. Hazırda isə Talış, Tapqaraqoyunlu, Qaşaltı sanatoriyası yeni avtomobil yolunun inşası davam edir və 2022-ci ilin sonuna qədər yekunlaşdırılması planlaşdırılır. Sözü gedən yol Tərtər rayonunun Talış, Göranboy rayonunun Tapqaraqoyunlu və Daşaltı-Qaraqoyunlu kətlərini keçməklə Naftalan şəhərinə qədər uzanacaq. Yeni yolun tikintisi yol boyu yerləşən yaşayış məntəqələrinin, sakinlərinin rahat gediş-gəlişini təmin edəcək. Eyni zamanda bölgənin sosial-iqtisadi inkişafına öz töhfəsini verəcək. Suqovşanın bəzəyi həm də orada yerləşən su anbarıdır. 1976-cı ildə istismara verilən Suqovşan su anbarı Tərtərçay və Turaqaçay çaylarından daxil olan suların hesabına formalaşır. Ümumi həcmi 5,86 milyon kubmetr olan su anbarından Tərtər, Ağdərə, Göranboy, Yevlax, Bərdə, Ağdam və Ağcabədi rayonlarının ümumilikdə 96,217 hektar torpaq sahələrinin suvarma suyu ilə təmin edilməsi nəzərdə tutulub. Artıq Suqovşan su anbarından Tərtərçaya su buraxılıb. Nəticədə Tərtər, Göranboy, Yevlax, Bərdə rayonlarına suyun verilməsi təmin olunub. Bu deməkdir ki, ermənilərin ekoloji terroru səbəbindən 30 ilə yaxındır susuz qalan torpaqlara yeni can, yeni həyat, yeni nəfəs gəlir. Hazırda Tərtər, Bərdə, Yevlax və Göranboy rayonlarının 30 min hektardan çox torpaq sahəsinin suvarma suyu Tərtər çayından qidalanan 3 torpaq kanal, Xanar, Xoruzlu və Təliy arxı vasitəsilə təmin edilir. Vətən müharibəsindən sonra bu rayonların suvarma suyu ilə təminatında böyük irəliləyiş olub. Həmin rayonlara 260 milyon kubmetrdən artıq suvarma suyu verilib. Suvarılan ərazilərdə əsasən pambıq, taxıl, çuğundur, yonca və digər kənd təsərrüfatı məhsulları becərilib və bol məhsul götürülüb. Suqovşan su anbarından götürülən su uzun müddət işğalda qalan və istifadə olunmayan kanallar vasitəsilə əkin sahələrinə çatdırılır. Bugünə kimi kanallar kol-kostan, lildən təmizlənib və suyun axını üçün şərait yaradılıb. Hazırda davamlı olaraq kanallarda təmir bərpa işləri aparılır. İndi azadlığa qovuşan Suqovşan su anbarının saf, göz nuru kimi təmiz suyundan əsl sahibləri istifadə edir.
Artıq Suqovşan başının üstündəki qara bulutları qovub, öz işıqlı gələcəyini qurur. Nur paylayır sabahlarımıza. Suqovşan qəsəbəsi və onun ətrafında yerləşən yaşayış məntəqələri elektrik enerjisi ilə tam təmin olunub. Burada yerləşən Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyalarının ümumi gücü 7,8 MW-dır. Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyaları işğaldan azad olunmuş ərazilərin, xüsusilə Suqovşan və Talış qəsəbələrinin elektrik enerjisi ilə təmin olunmasında mühüm rol oynayır. Həmçinin burada istehsal olunan elektrik enerjisi paylayıcı şəbəkənin yeni çəkilən xətləri vasitəsilə digər istiqamətlərə də ötürüləcək. İşğal zamanı yararsız vəziyyətə düşmüş Suqovşan qəsəbə tam orta məktəbinin binası Elm və Təhsil Nazirliyi tərəfindən təmir olunub. Məktəbin ərazisi 1 hektardır. Binanın ümumi sahəsi 820 kvadrat metrə yaxındır. Məktəb 12 sinif otağından, 60 nəfərlik akt zalından və kitabxanadan ibarətdir. Hazırda məktəbdə son tamamlanma işləri aparılır. Suqovşan həm də işğaldan azad olunan ərazilərdə İlk idman tədbirinin təşkili ilə yadda qalıb. Belə ki, 2022-ci il mart ayının 20-sində Azərbaycan Kanoe və Avarçəkmə Federasiyası tərəfindən Suqovşan qəsəbəsində təşkil edilən ilk avarçəkmə təlim məşq toplantısının rəsmi açılışı keçirildi. May ayında isə Suqovşanda avarçəkmə üzrə Prezident Kuboku 2022 turnirinin açılış mərasimi oldu və yarışların birinci günü orada keçirildi. Azərbaycanla yanaşı Türkiyə, Gürcüstan, Moldova və Özbəkistandan 100-dən artıq avarçəkənin qatıldığı turnirdə idmançılar Suqovşan su anbarında kayak və kanoya növlərində mübarizə apardılar. 2022-ci il oktyabrın 21-də isə Suqovşan növbəti dəfə beynəlxalq tədbirə ev sahibliyi etdi. Azərbaycan Kanoe və Avarçəkmə Federasiyası tərəfindən Suqovşanda avarçəkmə üzrə Mingəçevir Regatası 2022-nin təntənəli açılış mərasimi oldu. Regatada Azərbaycanla yanaşı Türkiyə, Gürcüstan, Özbəkistan, Bolqarıstan, İtaliya, Macaristan, Moldova, Polşa, Qazaxıstan, Rumuniya, Serbiya, Sloveniya və Ukrayna komandalarından 150-yədək idmançı mübarizə apardı. Qəsəbəsində 3 tarixi memarlıq abidəsi qeydiyyata alınıb. Bunlar 12-ci əsrə aid Yenisey manastırı, qədim körpü və 1898-ci ildə inşa edilmiş qədim kilsədir. İşğal dövründə ermənilər Suqovşanın yalnız iqtisadi imkanlarından faydalanmağa çalışmayıblar. Onlar buradakı dəyərli abidələri də erməniləşdirməyə cəhd göstəriblər. Hazırda Suqovşanda turizmin inkişafı üçün hazırlanan konsepsiyaya uyğun olaraq ilkin işlərə başlanılıb. Prezident İlham Əliyevin və 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın martın 20-sində Suqovşana səfəri zamanı turizm inkişaf konsepsiyası əsasında yaradılacaq turizm kompleksinin təməli qoyulub. Ərazinin təbii coğrafi şəraiti, eləcə də infrastrukturun,
Tərtərdən və Naftalandan qəsəbəyə gedən avtomobil yollarının yenidən qurulması Suqovşanın turizm imkanlarını daha da artırır. Suqovşan qəsəbəsi və onun yaxınlığında yerləşən Talış kəndi turizm potensialı ilə seçilən ərazilərdəndir. Saf dağ iqlimi, gözəl təbiət mənzərələri, qəsəbənin Tərtərçayın kənarında yerləşməsi burada turizmin inkişafı üçün çox əlverişlidir. Görünən odur ki, Azərbaycanın ən gözəl köşələrindən, ən gözəl turizm zonalarından biri də Suqovşan qəsəbəsi olacaq. Bol günəşli, oksigenli, sulu, yaşıl çəmənli, bərəkətli torpağı, coğrafi üstünlüklərə malik Suqovşanı artıq tərk edirik. Əminik ki, tez bir zamanda Suqovşan saf, təmiz suları ilə torpaqlarımızdan erməni çirkabını bütünlüklə yuyub aparacaq. Və illər keçəcək, işğaldan azad olunan bütün ərazilərimizdə həyat öz axarına qayıdacaq. Amma Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun zəfər izi əbədi olaraq bu torpaqlarda qalacaq.